Akşamı yaradık burada. Musiki de öz yerinde. Çok mübarek olsun bir daha bu güzel toyumuz. Bir söz var, sen dedin bayağı yadıma saldın deysen, acı dindirme, toku terpetme. Şimdi ele bir makamdı ki, söz makamıdır. Musiki zamanıdır. Ve artık ruhu gıda zamanıdır. Buyur hacı, hoş gelmişsin. Çok sağ ol. Allah razı olsun. Selamun aleyküm. Her vaxtınız hayır. Allah bu şad günü, bu hoş günü mübarek eylesin inşallah. Xala cemaati, gelen qonaqlarımız hoş gelip sefa götürübler. Burada çok güzel bir məclisdir. Abşeron her tarafından dostlarımız var, azizlerimiz var. Herkesin evinde inşallah şad günden olsun. Allah xeyir versin. Bir arzuya çatmaq deyilən bir söz var, ifadə var. İnsanlar işlədirlər. Şad günündə, sevincli gündə, saadet olan yerdə bir arzuya çatmaq sözü işlənir. Kədər, qəm, bəla insanı dayandığı yerdə tapır. Onun üçün neyəsə çatmaq, neyəsə doğru hərəkət eləmək lazım deyil. Amma şad günü, sevincli günü dalıcan gərək gedəsən. Onun üçün arzuya çatmaqdır, arzuya yetişməkdir, saadete yetişməkdir. Onlar bizdən də sürətlidirlər. Gərək bu həyatda biraz sürətli olasan, insan hədəflərinə doğru hərəkət eləyə bilsin, arzularına çata bilsin, yetişə bilsin. Hərəkət olan yerdə saadet var, hərəkətsizlikdə bədbinlik var, bəla var. Allah Teala bugün arzuya çatan hacı qardaşımızı, hacı əldənizi bütün arzularını yetirsin inşallah. Digər arzularına da bugünkü kimi çatsın. Allah xoşbəxt eləsin. Saadet bu evə, bu ailəyə daim nəsib olsun. Allah mübarək eləsin. Bir dənə indi Qala kəndindəyik. Musiqidən qabaq. Mən bir baxdım bura. Hər Abşeronun hər yeri bizim üçün əzizdir. Abşeronun hər yeri də gözəldir. Allah Taala cənnətinə baxıb yaradıb buranı. Yəni bu mübaliğə deyil. Kim bu torpaqda doğulubsa, bu yerdə doğulubsa, mütləq qəlbində, içində, fitrətində bu gözəllik var. İndi hər kəndə dair ürəyimdən keçib ki, bir şeir yazım. Bəlkə bu Bakının 32 kəndini öz xasiyyətində, xislətində insanlara çatdıra bilək, bizdən sonra gələn nəsillərə çatdıra bilək. Çünki zaman çox sürətlidir. O qədər şeyimiz olub ki, əlimizdən gedib. Bəziləri var, indi əlimizdən gedməkdədir. Bəziləri var, qazanırıq onları. Onlar haqqında gərək hər bir kəsin məlumatı olsun. Ələxsus bu torpaqda böyüyənlərin, bu torpaqda yaşayanların. Qala haqqında bir şeir oxuyacağım sizin üçün. Sonra isə bizim gözəl ustad sənətkarımızla, böyük xanəndəmizlə, Abşeronumuzun, kimi deyim, aqili deyim hələ də. Heç kimi bərabər tutmayacağım sən, davam edəcəyim. Sağ ol ağzım. Dinle ey dost. Dinle ey dost, eyliyim agah, nə neymətdir qala. Dinle ey dost, eyliyim agah, nə neymətdir qala. Anlayan üçün sadə bir kənd yox, fəzilətdir qala. Baxma ki, məğrur adı əfsanələr tək səslənir. Çox bəladan silkinib çıxmış, həqiqətdir qala. Etsə də viranə bürcün, bu vəfa bilməz fələk, hər vəfalı qəlbə köçmüş bir məhəbbətdir qala. Varlığı bir mötəbər şəhrin cəsarət rəmzidir, düşmənə canlı sipərdir, dosta rəğbətdir qala. Hər qala səngərdir, xalqın namusun hifz eləyər, zahirən daş olsa da, batində qeyrətdir qala. Xoşliqa
hər sakinində var ləyaqətdən nişan, ülfətə, mehrə, vəfaya, haqqa dəvətdir qala. Gah gələr tüğyanə almaz yıldırım ilhamı tək, gah həzin bir nəğmədir, əşrəf təbiətdir qala. Həm buyurdun tarixi üçün bir fəxarətdir adı, həm bu xalqın iftixarı üçün bir izzətdir qala. Bir qəzəl, Arif, bu kəndin vəsfinə azdır, fəqət bilməyən üçün bəs edər, bilsin nə hikmətdir qala. Piyavləmiz genə gülgün şərabdən Doldu piyavləmiz genə gülgün şərabdən Əks aldı camın aynəsi afitabdən Adət qılan şərabən Olur xanıman xərab Meyl eyləmə şərabə Qıl ibrət hübabdən Hübbi vətən Hübbi vətən Ümumi müsəlmana fərzidir Çıxma təriqi Həzrəti xətbi məabidən Hər kimdəki vətən məhəbbəti yox Hər kimdəki vətən məhəbbəti yox Gərçi şah ola Nifrət qılar səqir kübar ol cənab-ı dəmiyə Fəth eyləyən cəhani Səni eşitmişəm əhli kitabdən Oyan ey qəmlərə ağlıdə könül Oyan ey qəmlərə ağlıdə könül, yatma oyan Bu şəfəqdən süzülən rəngə boyan Dön qığılcımlara yan, azad ol Sevməsən torpağı qoynunda məzar yoxdur sənə Onu peşkəş eləmə hər ötənə Bu atılmış vətənə övlad ol Sözümün hikəsi vicdanı bu bəlkə o yada Sənə miras olanı vermə yada Ya ucal ərşər